150-dən biraz artıq. Bunun hamısını təbii ki, orada qeyd edirsiniz də siz. Mən 7 adamdan bir elə bir soruya, ona görə də sualı cəlb edirəm. Səndə nədir deyə məsələn? Quliyev Azər, Əmir oğlu. Quliyev Ülfi Sahid oğlu. İndiyə qədər çox dəyişsiz oldu. Sağ ol. Sağ ol. Məntəqə sədri kimi sizsiz? Hə. Qaydasındadır. Neçə nəfər burada səs verməlidir? 1430 nəfər. İndiyə qədər nə qədər olur bilər? Bilər yetirin bura. Bunun neçə faizi var? 10-15 Туда, вот туда, в кабину, пожалуйста. Ага. Любую дадите, пожалуйста. Номер один. Başqa yer yox da qaldı, bunları tapsınlar. Başqa yer yox. Arif bəyin müşahidəsi var, Sərdar bəyin, Arif bəy. Mən. Kiminsiz? Siz? Sərdar bəy. Siz burada təbliğat gedir. Təbliğat deyil, soruşurum. Siz soruşuruq ki. Siz də çəkiliş edirsiniz. Yox, biz soruşuruq ki, müxalifətdən burada siz kim haqqında qanunu bilmirsiniz? Biz soruşmalıyıq. Bizə problem yaratmayın, biz bilirik. Nümayəndəsi kimdir? Biz soruşuruq. Bəs siz artıq bizə problem yaradırsınız burada. Hə. Nətər gedir, normaldır. Bir şey müşahidə eləmirsiniz, başqa bir təsbir bir şey. Yox, bir şey eləməmişim, normal gedir. Hə, deməli, belə çıxır ki, burada Arif bəyin müsavatın namizədi yoxdur. Burada cəmi iki müxalifət sədri var. Onu niyə soruşur? Çünki biz burada gəlirik, biz buradan gedib bilirək. Danışacaq, çıxış eləyəcək bizə müxalifətin nümayəndələri deyə bilər ki, siz orada soruşdunuz mu? Bizim adamlar var idi. Biz ona görə soruşuruq ki, normaldır mı? Durum hər şey qaydasındadır mı? Soruşa bilərsiniz, müşahidə edin. Sağ olun. Sağ olun. Sağ olun. Desin ki, yaxşıdır. Desin nədir? Problem yox. Yox. Soruşun andan. Soruşduq. Burada elə danışan adam da yoxdur. Yoxdur. Sizin bizdən problem yaratmaq iddianız var. Ama bizim yox. Müşahidəsi, bütün partiyalardan var müşahidəsi. Arif bəyin, Sərdar bəyin müşahidəçiləri var burada. Var. Salat partiyasından var.
Normaldır hələ ki. Normaldır. İnşallah günortdan sonra bir şey olmuş. Akşama bir şey olmaz. Akşam nasıl sersin? Aktivlik necə? 10% yox. 10% nə qədər adam gəlir? 150-200 yox. Əslində 800-700 gəlib. Pensiyonu göndərmişik dala. Niyə? Çünki səhv gəlir. Ha, yoxlaya bilirsiniz. Bu şəxsiyyət təsdiqlərini yoxlaya bilirsiniz. Yoxlayırım. Cips var. Aparat var. Yoxlayın görürüm mən hafı. Zəhmət olmaz, çəkiyorum. Mən yerimi deyəcəklər bunlar. Deyəcəklər. Bu ən əsas problem o idi, biz səncə bu haqda danışırıq. Adamlar çox gəlir, elə ki, başqa yerlərdən, elə mi? Müşahidəsiz. Kimi? Hansı kimi təmsil edirsiniz? Mən ümumiyyət qanunu təmsil edirəm. Bu namizədlərin bu partiyaları deyil. Yox, namizəd var məndə. Xüsusən mən burada namizəd təmsil edirəm, mən də qanunu təmsil edirəm. Məşvərətçi səsi bilmək, hansı namizəd? Səfərov Yusuf Kemal olur. Seyfərov. Ümumiyyətlə, burada neçə məlumatımız var, burada neçə, neçə adam səs verməli? 1355. 1355-dən deməli, hələ 150-si gəlir. 10%-dən də aşağı. Siz orada yoxluyursunuz, ha? Yoxlayamamışsın. Hansı qaytarır? Məşvərətçi səsi bilmək. Hansı namizəd? Səfərov Yusuf Kemal olur. Seyfərov. Ümumiyyətlə, burada neçə məlumatımız var? Burada neçə, neçə adam səs verməli? 1355. 1355-dən deməli, hələ 150-si gəlir. 10%-dən də aşağı. Siz orada yoxluyursunuz, ha? Yoxlayamamışsınız. Hansı qaytarırsınız? Bu əsas müşahidəçilərdir ki, müşahidəçilərin narazılığı yoxdur. Biz bugün bir çox dairələrə buradan başladıq. Arif bəy, Sərdar bəy burada olduğuna görə indi gedəcək bu şeyə. Oradan gedəcək şeyə. Nə olsa bizim telefon sizdə var. 050-320-927. Əvvəl Zeynalı. Sağ ol, sən də ver, əziz. Siz də əvvəl. Hə, bizim ki olsa məsələ. 327. 49-27. Sağ ol, sağ ol. Sağ ol.